arkadaş. 15.500. 2011'in maşınıdı. 1.5 dizerdi. Polnu fulldu. Monitoru zadı, altında təzə təkərləri. Yəni bez rastot maşınıdır. Bugünkü günün ən ekonomikli maşınıdır. Mexanikadır. Yəni, bəli, mexanikadır. Kondisioner işləyir. Kondisioner işləyir, klimatdır. Ondan sonra avtopilotu zadı da var. Ondan sonra ehtiyat hissəsindəki, yəni bizdə nəyi desən hər bir şey var. Əsasən bunun ehtiyat hissəsini satırıq. Elə adı necə gedir maşının? Renault Megane. Hansı model? Renault? Hatchback-dir bunlar. Yəni hatchback-ləri biraz belə yığcam görünür, həm də gözəldir. Başqaları da var, yəni universalı da var, ondan sonra hər rəngdə var, yəni problem yoxdur. Biz ancaq gətirib bundan satırıq ki, ehtiyat hissəsini inkişaf elətdirək. Bu çox ekonomikli maşındır. 100 km 5 litr salarka yandırır. Bu günləri ümumi olaraq nədir onlardır? Cəmiyyət arasında deyirlər ki, yəni bu Bez Rastotlu maşındır, elə belə. Yəni yalandan cəmiyyəti şayələndirirlər. Bunun ekonomiyasına, bunun rastoduna, bunun belə iş prinsipi çox superdir. Yəni hər şey əladır. Biz yaxşını hamı biləndən sonra axırda başa düşürük. Amma elə əvvəlcədən bilmək lazımdır. Bugün kimin imkanı var bundan alsın söz. Alan adam peşman olmaz ki. Heç vaxtı, heç vaxtı. Çox gözəl, çox ləzzətli, çox əla maşındır. Mən yəni heç nəyindən narazı deyiləm. İnşallah kim alarsa da o da ki heç vaxtı heç nəyindən narazı qalmır. Alıb satanısınız da? Bəli, bəli. Yo, gətirib satanam. Gətirib satırsınız. Bəli, bütün ehtiyat hissələri də bizdə var. Ağzəbədi rayonundadır. Mağazanımız Ağzəbədə yerləşir. Sadəcə olaraq kimə ehtiyac olsa, elə Mirzənin ehtiyac hissələri mağazını desələr belə gəlir. Ağcabədi rayonunda. Bəli, Ağcabədi rayonunda. Hə, lap yaxşı. Siz hansı model maşınlar gətirirsiniz? Ancaq Renault Megane gətirirəm. Başqa ancaq bu model maşın. Bəli, ancaq bu modeldən gətirirəm, bundan satıram. Çünki cəmaatın bu satdarım nədir onadır? Pula ehtiyac olduğuna görə ekonomikli maşına, yəni ehtiyacı var. Ona görə də məsləhət görürəm ki, gətirsinlər nədir onadır? Ekonomikli maşını da sürsünlər. Məndən almasınlar, amma Renault Megane alsınlar. Yəni bunun bir son qiyməti var mı yoxsa elə sonu deyirsiniz siz? Son qiymətin yəni ən sonuncu qiyməti 15.000 manatdır. Yəni ondan aşağı yer yoxdur. Oldu, uğur olsun yəni. Çox sağ ol qardaş. Allah kömək eləsin. 2 82 qiymət 5.000. Bir detal yağlı. Hı? Bir detal gəlməsi yəni. Yox da 82-dən detal qalmıyor bunun üstə. Nə bilim ola bilər. Var cazı vaxtlar elə. Hə, yox. Var elə şey. Amma 5500 deyildi, yəni deyildi ki, yəni bez detal. Hər kəsəndən 5 kişi. Salam aleyküm əmi. Salam aleyküm. Sizin maşındır, eləmi? Bəli, bəli, bəli. Maraqlanan çoxdur maşınınızdan. Antik vardır da, antik var. Allah xeyrinizi versin. Çox sağ ol, qədər, çox sağ ol. Bu qiymətini deyim sizə, ilini deyim sizə. İlə 82, 5000. İlə 82, 5000. Hansı rayona gətirmişsiniz? Tərtər rayonu. Nə qədər vaxt işlədirsiniz maşını? Maşın haradasa bir aydır. Hə, təz almışsınız. Bəli, bəli. Özünüzü seçin eləməmişsiniz, elə bu vəziyyətdə almışsınız. Tez sat eləməmişsiniz, elə bu vəziyyətdə almışsınız. Nə əcəb tez satırsınız? Sürə bilmirəm, inəm arkadan düşüb bunu sürə bilmirəm. Hə, elə. Yox, mən dedim yəqin alverin eləyirsiniz. Hə, yox, yox, inəm arkadan düşdüm bunu aldım, bu da aldıram mənim, sürə bilmirəm. Nəsə problemləri var mı maşın? Heç bir problem yoxdur, problem şofir dərdidir. Min, çox getirir. Qəşəkdir, problem şofir dərdidir, daha ayrı heç nə yoxdur. Təkər təzə, motor təzə, hər şey təzə. Da təzə qolu, 82-dən heç nə qalmıyor. Hə, bax, bir dənə 10-dur deyirsiniz ki, 82-dən heç nə qalmıyor. 82-dən heç nə qalmıyor. Hamısı sonradan yığılıb. 82. Ondan bəri də heç nə qalmıyor üstündə, detal hamısı dəyişirdir. Azərbaycan 37 ildir. 37 ildir sahilə belə gəlmir. Həm təkərləri qaraldı. Yox, boş qın. Real alıcı olarsa, bir endirim olar mı? Sizə neçə zəng vursunlar? Neçəlik qiymətə? Nə bilim, 5 aşağı 5 yuxarı olar. Yəni endirməyə yeri var da. Hə. Razılaşmaq olar. Uğur olsun. Çox sağ ol, çox sağ ol. Aleyküm, qardaş. Maşını satırsınız. Çox maraqlı bir yazı gördüm mən maşınınızda. Həqiqətən də fərəhsiz görürəm belə bir şeyləri gördükcə. İndi maşını satdınız. Bunu sökəcəksizmi yoxsa elə bu vəziyyətdə satasınız? Bu vəziyyətdə satasınız. Siz taksi maşına da belə bir şəkil yapışdırmışsınız. Taksi fəaliyyəti ilə məşğulsunuz? Heç olubdumu şəhid ailəsi ilə rastlaşmısınızmı? Pulsuz olaraq aparmısınız? Yəni hansı ərazidə fəaliyyət göstərirsiniz? Ölkə daxili. Tərtərdən ölkənin istənilən yerlərinə. Tərtərdən yəni ölkənin istənilən yerinə.
çok güzel. Yani bu maşını satıp yeni aldığınız maşından da taksi faaliyet gösterirsiniz. İmenli böyle. İmenli o yanı bu cür. Ve size yakınlaşanın şehit ailesi olup olmamağını neden bilirsiniz? Şehitlik kırışkası vardı. Kırışkayla öz vesikasını... Yani gösterir ki size ha, şehit ailesi yani. Uygun gelenden sonra yanıp başlıyor. Para lazımdı, bırakmıyor. Allah canınızı sağ eylesin. Yani çok güzel bir iş görürsünüz. Fakrimizsiz. Ne satabilen ne olabilir? Sizden bir şey de soracağım. Maşın hakkında hiç soruşmadık sözünü açalım. Maşının hakkında da məlumat verin bize. Maşının ili 2004. Değişen detalı yoktu. 7 yarmada değil. 7 yarmada değilsiniz. Yani real alıcı olarsa neçə ilə zəng vursunlar sizə? 7-2 ilə baxar da. Əsas odur zəng olsa danışmaq olar. Hə, laf yaxşı. Uğur olsun, Allah köməyinizdə olsun. Bunun bir yarımı. Salam aleyküm. Aleyküm selam. Zəhmət deyilsə bu maşınızın ilini qiymətini bizə deyin də. Maşımızın ili 98'dir. Qiyməti də 11 yarıma deyirik. Alan olsa yönləşərik. Motor karabkası necədir? Nədir? Gücü nədir? Motor 2.8'dir. Amma 2.8 olduğuna baxmayaraq yaxşı hər bir işi qaydasındadır. Yəni işi yoxdur maşın. Çox təmiz maşın. Benzin sərfiyyatı çoxdur. Valla desəm ki, heylə də yox. Hindaqdan, boyatdan 55 manatlıq benzini töksən, geçsən Bakıya gəlirsən. İndi 9-la 10-la yandırar da, 8-9. Bax belə, bax belə. 9-10. Hə, normal işdir. Kondisioner. Hər şey işdir, hər şey. Duku da var, kondisioner də var. Bütün izləyicilər mənə yazır ki, onlardan niyə kondisioner soruşursunuz, amma bəzilərində soruşuram, ya satıblar, ya da keç zavodskoy qoymuyor. Yox, yox, zavodskoy var, işləyir də, keçi işləyir, kondisioner işləyir. Bütün sidenya qızdırıcılar da işləyir, spiralına hamısı. Bir dənə problemi yox. Yəni, hər bir probleminə cavab deyil. Alan adam şikayət eləməz ki? Yox, yox, mənə gəlin əmə. Qubur olsun. Sağ ol, sağ ol. Salam əleyküm əzəl. Əleyküm. Zəhmət deyilsə maşının saxlığında bizə məlumat verin ha. Maşın 2006-dır. 1.5 motordur. 6500-ə deyirik. Alan olsa razılaşarıq. 6500-ə deyirsiniz. Bəli. Alan olsa razılaşarıq. Maşın neçənci əldir sizdən ki maşın? Maşın birinci əldir. Daimin olub, indi gətmişik, özüm Samaradan gətmişik. Maşın 10 ildə məndədir. 10 ildə maşın? Bəli, 40 ildə davetlisi var. Hansı rayonun ərazisində işlədirsiniz? Biz ancaq Ucarda. Ucarda işlədirsiniz? Bəli. Yük üçün işlədirdiniz, biliyorsun? Yox, özünüz üçün. Son qiymət neçə olacaq? Son qiymət 6200-ə verərəm. Maşının əlavə nə özəllikləri var? Dediniz şüşələr qalxıb. Şüşələr padiomikdən, qabaq şüşələr padiomikdəndir. Yəni maşın hər şeyə rahatlıqlı var. Ay bala, dənə gir sən də qal. Allah bazarınızı versin. Sağ ol, Allah köməyiniz olsun. Sağ olun. 97-ci ilin maşınıdır, sağ vəziyyətdədir. Yəni ki, qabaqlar da, arxalar hamısı razat qala işləyir. 5-5-ə deyirik. Bez detal maşındır. Nə qədər vaxt maşın sizdədir? 1 il. İndirim var da deyirsiniz. Bəli. Təxminən neçəyə vermək olar? 5-ə vermək olar yoxsa? 5-2-yə verərik. 5-2. Maşını hansı rayonun ərazisində işlədirsiniz? Bərdə. Bərdədə var. Bərdə. Maşında çatışmayan... Yəni odur ki, min sürü maşın. Problemsiz maşın. Uğur olsun. Çox sağ olun. Thank you.
Salam. Salam. Maşının neyinin qiymətini verin də bizə? Maşın 2005-dir. Qiyməti 5200-dir. Maşın heç bir problemi yoxdur. Motorumuz, karabka hamısı yaxşıdır. Maşın karburatordur. Yani heç bir problemi yoxdur. Başımızdan cavab deyil yani maşın. Neçə skorsdur? 5 skorsdur. Hansı rayonda işlədirsin maşını? Elə Bərdə rayonuzun. Nə qədər vaxt maşın sizdədir? Hansı 6-7 ay ola bilər. Təkərləri zədamısı yaxşı vəziyyətdir. Radiatordur, rulavay kalankadır, stoplardır, içi bez kimi kolunuzdur. Hamısı, yani səs güzat yoxdur maşında, heç nə yoxdur. Almaq istəyən şikayət eləməyəcəksiniz. Hə. Son qiymət neçə olacaq? Aşağı yeri varmı? Hə, 100-200 keçəkdir. Qubur olsun. Qubur, sağ ol. Dö, 94'ün maşındır bu. Otursuz, benzin tözsüz. Ya tarifin valla ne diyeyim, ustalar usta canlar, usta bakar usta diyer. Ne kadar vakit maşın sizlerde? 10 gerek rahmetli babamdan sonra. Yani babandan kalma maşın. Ay çönme çönme gelip çıkıptır bizlere ne bileyim valla. Kıymeti neçə deyirsiniz? 5-5'e deyirəm. 5500 manata deyirsiniz. Real alıcı olsa ne kadar yenersiniz? Dedesi yok, cisi yok. Gelip bizi diye. Düşerim 300, 200 bile. Veririm aparar. 500'ü düşmek olar mı? Yok. İzleyicilerden 5000'e görürsen gelen olsun. 99 isteyen var. Yok, elemez. 5000'e olmaz. 5, yehe. Allah beş keyif versin. Tamam. Hansı rayona getirmişsiniz? Avdaş. Avdaş rayonu. Bəli, bəli. Avdaş rayonu Emrah kəndindən. Allah güzel. Maşında nə çatışmayan nəyi var? Beş, hər bir şey yerində deyil. Bir dənə şofi lazımdır, bir də cibi pullu adam ki, benzin töksü sürsün. Çox benzin işlədir. Yo, 106. Xeyirli olsun. Nəsə problemi olursa, cavab deyək. Amma 120 manat radarı var, onu mən ödəyəcəm. Onu ödəyəcəm, o mən elə verəsə öyləm ki. Xeyirli olsun, Allah razı olsun. Allah sizə zaman diləsin. Sən biz deyəsən maşınızın bir qiymətini bizə deyirlər. Eli 86-dır. Qiyməti də sonu 2700 manat. Maşın nə qədər vaxt işlədirsiniz? Maşın elə yaydan bizdədir. Yaydan sizdə? Hə. Heç bir problem yox. Hazır maşınlar, kodda sürməyir. 86-cı ildən maşının üstündə nəsə qalıbdı yoxsa? Yox, onu yalan deyirəm sizə. Hamısı dəyişilib. Hə, su var. Qiymətin son qiyməti neçə ola bilər? Sonu 2700 manat. 2700 manat. Sizin vasitənizlə zəng edən olsa endirim eləyək. Endirim olar. 2700-dən də aşağı olar yoxsa? Eləyərik. Sizin vasitənizlə, sizin adınızla zəng edib nəsə deyən olsun. İnşallah. Allah eləsin bazarda satasınız. Zəng eləyənə dəyərsiz artıq satmış bu maşını inşallah. Maşını hansı rayonun ərazisində işlədirsiniz? Elə Bərdədə. Burada Bərdədə. Maşında çatışmayan nə var indi hazırda? Hər şey hazırdır. Hər şey hazırdır. Uğur olsun. Çox sağ olun. Allah canınızı sağ olun. Salam əleyküm. Əleyküm salam. Zəhmət olmasa maşınızın ilini qiymətini bizə deyin. Maşının ili 2005, qiyməti 5800 manat. Nə qədər vaxt maşın sizdədir? Çoxdandan. Çoxdandan sizdədir. Bəli. Problem yaradan maşındır mı? Xərci çoxdur mu? Xeyr, ideal vəziyyətdədir, normal vəziyyətdədir maşındır. Motor, karabka necə? Əla, super. Dəyişənin hansı hissələri var? Heç bir hissəsi. Elə belə buferizadı, elə belə kosmetika, yəni kras qalanıbdır, ora-bura elə də. Benzin sərfiyyatı nə qədərdir? Benzin sərfiyyatı 107 litr. Hansı rayonun ərazisində işlədirsiniz? Bərdə rayon. Bakıda da, yəni Gəncədə də. Yəni almaq istəyən olarsa Allah eləsin bazarda satasınız. Bərdə də, yəni Bərdəyə yaxınlaşa bilərsiniz. Bərdə. Bax yaxşı, uğur olsun, Allah şansınız. Çox sağ olun, Allah köməyiniz olsun, Allah razı olsun. Salam əleyküm qardaş. Salam əleyküm qardaş. Zəhmət deyilsən maşın haqqında bizə məlumat verin də. Maşın qardaş 91 il 12-ci ayın maşınıdır. Almandan gələndən bizdə olub. Özdə ki
belə götürəndə yani Radnoy maşındır. Yani baxa bilərsiniz. Ayrıca karburatorun üstüne kimi kraska deyilir. Kolonların hamısı üstündədir. İtalya modelidir, bunu çək. Susu çək. Azərbaycanda 4-5 tane olar. Yani bu etki. Etki neyi bildirir? O İtalya üçün nəzərdə tutulmuş Almanın firmasıdır. Yani onun üçün bırakılıbdır. 91'in maşınında çöldən çölə kraska deyil. Yani detal değişmiyor. Qiyməti neçədir? 6200'ə deyirəm. 6200'ə deyirsiniz. Ha, bagajda çəkə bilərsiniz. Blomuz adı üstündədir hər bir şey. Kraska deyilməyir. Çəkmişəm bagajda. Bəs bununla son qiymət neçə olar? Düzəlişərik də. Elə bil. Zazor yeri var. Kondisioner var mı? Yox, kondisioner qoymurlar. Kondisioner. Yox, yani belə gəlir. Motorun gücü deyirsiniz neçədir? 2 motordur 120 çat gücündədir. Benzin motoru. Bəli, yeşka qarokkasıdır, salonda yeşkadır. Nə qədər vaxt maşınızdır? 10 ildir. 10 ildir maşınızdır. Hansı rayonun ərazisində işləyir? Bərdə rayonunda. Niyə çevirdə olub maşın? Bərdə də olub belə də. Yəni normal istifadə olunur da maşın. Deformasiya uğramıyor, korroziya uğramıyor. Yəni belə maşındır. Hazırda maşında nə problem var? Maşında heç bir problem yox. Alan şikayət eləməz ki? Heç, heç. Uğur olsun, Allah bazarınızı bol eləsin. Sağ olun. Sağ olun. Salam aleyküm əmin. Aleyküm salam. Hoş gördük sizi. Hoş bəxt olun, var olun. Həm pazarın hazırki vəziyyət haqqında zəhmət deyilsə bizə bir xəbər verin də görək necədir pazarda vəziyyətiniz. Bugün pazarda orta aşağı alıcılıq qüvvəsi var. Pazara gələn maşınların sayı əvvəlki pazarlara nisbətən 20-24% azalır. Bu da maşınların qiymətlərini aşağı düşməsinə imkan vermiş. Qiymətlər bu son 2 ay ərzində 18-20% bahalaşıb. Bu bahalaşmanın da ən yüksək göstəricisi Sovet maşınlarında 06-07-dədir. Xarici maşınlarda Mercedes-lə Prado-larda. İndi bazardır, hərə gətirib bir qiymət deməyəndə maşının qiymətlərində uzunlaşma yoxdur. Maşın nə qədər ki bazara az gəlir, bu maşınların qiyməti hələ düşmək öpəkdə yoxdur. Mən təəccüb təşviş doğurmasın, bir çağırış kimi səsləndirirəm. Hər kimin ki faydalı maşın alıb satlı etmək istəyirsə, qədim Bərdənin maşın bazarına gəlsinlər. Əmin, maşın bazarı artıq 2 həftədən çoxdur ki, 6-cı günlərdə fəaliyyət göstərir. Bəli. Hətta 6-cı günlər pulsuzdur. Bəli, bəli. Pulsuz günlər olaraq gəlirlər. Bəli, bəli, bəli. Maşın gəliri alıcı yaxşı. Çox sağ olun, əmin. Allah köməyinizdə olsun. Salam əleyküm. Əleyküm əsələm. Zəhmət deyirsən, maşın haqqında bizə məlumat verin də. Maşının adı Fiat 7, Yapon maşındır. Pasta bırakan zavodlar bırakıbdı bunu, yani Ford motorudur, karıbkası da motorda. Bir duşu qabaqdı, 0-15-20 qabaq çəkir. Maşın çok güzel maşını, 107 litre yanacaq yandırır. Maşın sikiyen bolunu baktı, bagajda gördü, salonda səliqəli, yani sikiyen bol, rahat maşın. Çok yani, valla yanacağı da ekonomi maşındır. Mən bu ehtiyat olduğu için yani bu yükü yapmışam, bu pazara satıram. Qiymətlər çox münasibdir. 4500 manata deyirəm. Yəni pul etiraz olduğu üçün yoxsa bunu Germaniyadan daim özü gətirib. Yəni verib mənə. Yəni öz maşınımızı Germaniyadan gətirib yerə qədər özümü sürmüşüm. Maşında da 3 gün kosmetikadan başqa heç bir maşında yəni təmir işi etiraz deyil. Bir maşının yürüyüşü nə qədərdir? Maşının yürüyüşü 80.000-dir. 80.000? Hə, 80.000-dir. Maşın nə qədər vaxtdır sizdədir? Maşın Germaniyadan 97-ci ildə daim gedib Germaniyadan gəlir. 97-ci? 97-ci. O vaxtdan maşın sizdədir? O vaxtdan bizdədir. Son bir 5 ildir daim gedib mənə. Mən də pul ehtiyac olduğu üçün satıram. Yəni bütün sənədlər qaydasında heç bir problem yoxdur. Yəni dediyim kimi maşına bir dənə kosmetik işi lazımdır. Hansı rayon ərazisində də işlədir? Maşın Bakıda sürülür. Biz də Mingəçevir ərazisində. Yani olabilir miyim ki çevrede olan başta olurum. Yani
işten alakadar olan başta olan olmayanlarım geçebildi olmalı. Endirim var mı? Cüz olmalı, cüz olmalı. Uğur olsun. Çok sağ olun. Allah eylesin pazarda satıp gidersin. Çok sağ olun. Abi, çok sağ olun. Ben gözlüyorum, sen gelesin, ne gözlüyorum. İnşallah, inşallah. Nömrenizi götürmüşük. Bari, oldu. Videonun açıklama bölmesinde sizin nömreleri görebilirler. Oldu malum, oldu. Sağ olun, sağ olun. Selamun aleyküm herde. Zahmet değilse kardeş, maşınız hakkında bize malumat verin de. Maşın 50-75'di. Maşın gördüğün için budur. 2500'e değerim. Yani alıcı olsa razılaşalım. Ne kadar vakti maşını işletirsiniz? 3 aydan artık. Maşın yani problemleri ne? Yani tercih var. Problemi hiç ne bir tane yakışır alıcı lazım ki sürsün. Bezini peki sürsün. Benim bekarım İngül var bile kasmak değişir. Motor karabka ne canım? Motoru niye var? 213. Güçlü motor. İperde ses var mı? İperde yok, ses yok. Karupa ne çağız korusu? 4. 4 skor. Hansı rayonun arazisinde işletirsiniz? Berlide. Bak yaxşı. Allah xeyir versin, ben ne de bilirim. Son kıymet ne çoğlar, alıcılarımız zeng vurarsa? Son kıymet 2300. 2300'e verersin. Uğur olsun. Sağ ol, Allah razı olsun.